Rusiyada miqrantlarla yerli əhali arasında toqquşma polis baskın etdi. Rusiya polisi Rusların buraxılmadığı hamama baskın edib. Telegraf xəbər verir ki, bu barədə Tsargrad TV məlumat yayıb. Qeyd olunur ki, miqrantlar hamama yalnız öz yerlilərini buraxıblar. Polis reydi nəticəsində 40 nəfər saxlanılıb deyə məlumatda deyilir. Telegraf xəbər verir ki, bu barədə deməli İzvestiya qəzeti sənədə istinadən məlumat yayıb. Deməli sənəd nədən ibarətdir? Rusiya Liberal Demokrat Partiyası qeyri-qanuni miqrantların Rusiyada özünə məşğulluq rejimi altında fərdi sahibkarlıqla məşğul olmağı qadağan edən təklifi etməyi təklif edib. Hörmətli Azər bəy, mən biraz öncə də qeyd etdiyim bu ilk belə bir hadisə deyil. Ümumiyyətlə bir neçə aydır davam edən bir qarşıdurma müşahidə edilir Rusiya daxilində. Deməli Rusiyada yaşayan soydaşlarımızla müəyyən mənada kontakt qurduğumuz zaman oradakı ab-havanı da soruşuruq təbii ki və xüsusilə müharibəyə aparılan həmin o miqrantlarla bağlı suallar veririk. Deməli belə bir cavab alırıq ki, əslində. Mən bir neçə ay belə diyaloq zamanı bu detalları mən sezmişdim. Deyirdilər ki, əvvəllər misal üçün Rusiyada vətəndaşlıq almaq olduqca çətin prosesidir. Yəni bürokratik əngəllər həddindən artıq çox idi. Ancaq indi Rusiya vətəndaşı olmaq olduqca rahat olub və xüsusilə də Rusiya vətəndaşı alır-almaz göndərilirlər müharibəyə. Bax, Rusiya daxilində baş verən prosesləri biz necə analiz eləməliyik? Bilirsiniz, Rusiya ilə bağlı, xüsusilə də Rusiya-Ukrayna müharibəsi başlayandan bu günə qədər, hansı ki Rusiya tərəfi ciddi nəticələr əldə etmədi. Bildiyimiz kimi Rusiyanın özünə məxsus şəkildə əsasən də ətraf bölgələrdən, Buryatiya olsun, Cənubi Qafqazdan olsun, məhz Rusiyanın sərhədləri çərçivəsində olan respublikalar olsun, biz oradan daha çox cəbhə bölgəsinə göndərilənləri müşahidə edirdik. Və hansı ki orada bu canlı qüvvə ilə bağlı, yəni ki, potensial bitdi, ondan sonra daha mərkəzi şəhərlərə gəldilər. İndi hər hansısa bir formada bilirsiniz, elə 2025-ci ildə 3 ay yarım ərzində müxtəlif mənbələrdən verilən rəsmi məlumatlara görə Rusiyanın itkisi yaralanan, zərərsizləşdirilən və eyni zamanda döyüş qabiliyyətini itirən şəxs heyətinin sayı 130 mindən yuxarıdır. Əlbəttə, bunları bərpa etmək lazımdır. Hansı ki, ön xəttdə Rusiyanın o müəyyən müqavimətini saxlamaq üçün. Və burada yeganə alternativ qalıb, bilirsiniz, Koreyadan əskərlər cəlb olundu və variantların biri də sırf o miqrantlara vətəndaşlıq vəd edərək onları Ukrayna cəbhəsinə göndərmək. Və böyük bir çoxunluğu da həmin o cəbhədən deyəlim ki, salamat geri qayıtmır. Bu deməkdir ki, sadəcə olaraq Rusiya hal-hazırda döyüşmək üçün tamamilə kənardan bir qüvvələr lazımdır və belə bir varianta keçir. Və o sığorta ilə bağlı, onlara ödənilən pullarla da bağlı ciddi problemlər var. Hansı ki, istər həyatını itirən olsun, əsasən də xüsusilə miqrantlar, eyni zamanda onlara aylıq ödənişlərlə bağlı. Yəni, bütün bunların hamısı bu günlərim, indi biz Rusiya tərəfindən o sosial şəbəkədə yazılan etirafları, eyni zamanda deyilən etirafları da görürük ki, bununla bağlı da ciddi problem var. Yəni, vəd olunan pullar verilmirmi həmin şəxslərə? İndi müəyyən bəzilərinə, bilirsiniz, biz əsasən onlar tərəfindən o sosial şəbəkədə olunan müraciətlərə baxanda biz bunu görürük. Ola bilsin ki, bir qisminə ödənilir, bir qisminə ödənilmir. Sadəcə olaraq mövcud vəziyyətdə, yəni sözü gedən məsələ ilə bağlı heç də Rusiyanın vəd elədiyi kimi bütün o təminatlar həmin onlara ödənilmir. İkinci bir tərəfdən elə götürək Mariupolu, hansı ki yeni binalar tikmişdilər. Yerli sakinlər var ki, mənzil onların adınadır, əllərində sənədlər var. Onların da deyəlim ki, orada mənzili yiyəsiz kimi göstərib, əsasən də Rusiyadan ora, Buryatiyadan ora köçürülən ailələr var. Onlara verməyə çalışırlar. Rusiyanın bu günlərin həyata keçirdiyi o proseslər əlbəttə ki, birmənalı olaraq heç də gələn miqrantlara şərait yaratmaq yox, sadəcə Ukrayna cəbhəsində vuruşmaq üçün lazım olduğunun əməli olaraq sübut edir. Bu da deməkdir ki, yəni bununla bağlı xüsusilə də miqrantlar çox deyəlim ki, ehtiyatlı olmalıdırlar. Çünki bundan öncəki biz nümunələrə baxanda açıq-aydın şəkildə bunu biz müşahidə edirik. İndi siz vurğuladınız, hansı ki, güya ki, Rus vətəndaşları o boşlanılmayıb, əsasən də Rus millətindən olan o sözü gedən obyektlə bağlı.
Mən bunun da real olduğunu düşünmürəm. Sadəcə olaraq belə bir fon yaratmaq üçün hardakı o miqrantların əllərində olan mülkləri var. Aha. Onların əlindən almaq üçün bir qanuni bir forma fikirləşməyə çalışırlar və biz bunda görəcəyik. Sadəcə olaraq maksimum şəkildə kənardan olanların əllərində olanı almaq və bunu qanuniləşdirməyə çalışırlar. Və bunu da elə bir şovinizm formalaşdırma belə göstərməyə çalışırlar ki, yəni bu hansı ki hər hansısa bir Ətraflarında bununla bağlı bir cəbhə formalaşdırsınlar və Rusiya cəmiyyətinin aqressiyasını artırsınlar, etnik olaraq Rusların. Bəli. Yəni mən bu heç nə məntiqə, nə ağla sığası deyil. Yəqin ki, orada yaşayan vətəndaşlarımız da bunu bununla bağlı öz fikirlərini deyə bilərlər. Çünki bu günə qədər mən hər hansısa bir formada rastlaşmamışam ki, Rusiyada kiminsə mülkü olsun, istənilən təyinatlı və ora ruslar buraxılmasın. Yəni bu biraz deyərdim ki, o qədər də reallığı səslənmir. Və bununla da paralel olaraq bilirsiniz, Rusiyanın bugünkü vəziyyətində xüsusilə də miqrantlara qarşı çox ciddi və eyni zamanda sərt tədbirlər həyata keçirilir. Bu ayın birindən siz təsəvvür edin, rus dilini bilməyən və yaxud da tam bilməyən miqrantların övladları heç biri orta məktəblərə qəbul edilməyib. Elə buradan başlamaq lazım. Artıq bununla bağlı addımlar bir neçə ay öncə, 2024-cü ildən daha sərtləşməyə başladı və biz getdikcə də bunun daha sərt xarakter alacağını görəcək. Bundan tam əminəm. Çünki bu günlərim o qurulmuş mövqe və hansı ki bilirsiniz, Rusiya-Ukrayna müharibəsində bilirsiniz, ilkin olaraq əl atacaqları variant özlərində bir milliyyətçilik formalaşdırsınlar və çox təəssüf ki, bu fikirlər demək olar ki, özlərindən başqa hamıya qarşı yönəlib. Əlbəttə, bu da Rusiya üçün gələcəkdə o qədər də yaxşı nəticələr verməyəcək. Ümumiyyətlə, miqrantlara qarşı əgər bunlar həqiqətən bürokratik əngəllər yumuşalıbsa, vətəndaşlıq almaq bu qədər rahat olubsa, tədris əvvəlki dönəmlə fərqli olaraq, burada məqsəd, hədəf nədir? Qorxutmaq mı miqrantları? Bilirsiniz, burada əsas məqsəd ondan ibarətdir ki, Ukraynada qabağa vermək üçün şəxsiyyət lazım. Birinci məqsəd odur. İndi müharibə qutarandan sonra onların aqibəti nə olacaq? O böyük bir sual doğurur. Və böyük bir suallardan biri də odur ki, bu vətəndaşlıq verdiyi miqrant oradan sağ-salamat geri qayıdacaqmı? Bax, bu da özlə böyük bir sual doğurur. Yəni, hal-hazırda bütün bunların başında duran ana məqsəd ondan ibarətdir ki, ön cəbhəyə adam cəlb eləsinlər. Yəni, əsas məqsəd bundan ibarətdir. Ondan sonra, məsəl üçün, hər hansısa bir formada bu münaqişə bitdikdən sonra onların aqibəti, əlbəttə ki, bu da özü böyük sual doğuracaq. İndi də onda da mən elə hesab edirəm ki, özlərinə uyğun bir variantlar tapıb çıxardacaqlar və bir çoxunun o vətəndaşlığını ləğv eləmək və yaxud da ki, nəsə bu istiqamətdə müəyyən addımlar atmaqla bağlı. Hörmətli Azər bəy, digər vacib məqamlardan biri mövzu açılmışkən, deməli Rusiya bilirsiniz ki, Odessaya kütləvi şəkildə PUA hücumları həyata keçirib və Odessada bu hücum nəticəsində 34 nəfər, nə az nə çox 34 nəfər mülki şəxs həlak olub, 117 nəfər yaralanıb. Eyni hadisələrə biz Sum vilayətində də müşahidə etdik. Orada da çox dağıdıcı zərbələrə biz şahidlik etdik. Ancaq burada müzakirə mövzusu bir qədər fərqlidir. Çünki bu prosesləri Rusiya tək başına həyata keçirmir. Məlum olur ki, bu hücumlar İranın verdiyi şahid dronları ilə baş verir. Bir tərəfdə Amerika Birləşmiş Ştatları, İran danışıqları, Omanda, daha sonra Abbas Arakçinin Moskva səfəri var. Bax, bütün bu proseslərin fonunda İranın dronlarının Rusiya tərəfindən bu cür istiqamətdə istifadə olunması İran üçün baş ağrısı deyilmi? Mən elə hesab etmirəm, çünki bu məsələ ilə bağlı indi bundan öncə bilirsiniz, İran tərəfi həmin o dronların güya müharibədən öncə verildiyini vurğulayırlar. Ancaq bu belə deyil. Bu günlərim Rusiyanın əsas təminatçılarından biri İrandır. Və elə hesab edirəm ki, bu biz təminatın davamlılığını da müşahidə edəcəyik. İkinci bir tərəfdən siz çox doğru vurğuladınız. Hansı ki, onlarda bir, yəni ki, bu ərəfələrdə o müqəddəs bayram kimi keçirdikləri Pasxa bayramı keçirilir və həmən o, deyəlim ki, o bayram ərəfəsində onun keçirilməsi üçün toplanma məntəqəsində, yəni o raketləri də həmən nöqtələrə zərbələr endiriblər, həmən raketlərlə. Bu da bir daha, bilirsiniz, təkcə burada müharibə cinayətlərindən getmiş söhbət.
burada eyni zamanda insanlıq və hansı ki eyni dinin, xüsusilə də bilirsiniz, bir qoldan olan, onlarda da dində müxtəlif qollar var. Rusiya, Ukraynanın da bir qoldan olduğu nəzərə alsaq və həmin o bayramın da ikisi üçün də müqəddəs olduğunu nəzərə alsaq və həmin bu ərəfədə də bu raket zərbələri və xüsusilə də içərisində uşaqların, yeniyetmələrin olduğu insanları qətlə yetirmək, əlbəttə ki, bu heç bir açıqlaması olmayan bir məsələdir. Hər şey göz önündədir. Və İrandan məsələyə gəldiyimiz zaman, sözü gedən o şahid dronlarını bilirsiniz, Rusiya da bundan bağlı müxtəlif İrandan əlaqələr yaratmağa çalışır ki, o onların bir çoxu da artıq Rusiyada istehsal olunması yönündə addımlar atmağa çalışırlar. Və əlbəttə bütün bunların o əllərində olan bu günlərim görünən odur ki, əsasən mülki insanları qətlə yetirmək üçün istifadə olunur. Biz hər hansısa bir formada ola bilsin ki, hərbi obyektlərə zərbələr yendirilir, ancaq onun o qədər effektiv olduğunu görmür. Sadəcə olaraq vurduqları deyəlim ki, ümumi ictimai nəqliyyatdır, eyni zamanda mülki infrastrukturdur və orada həlak olanlara da baxanda biz bunu açıq-aydın şəkildə görürük. Rusiya tərəfi deyir, biz hərbi obyekt vurmuşuq, ancaq mülki binada hansı hərbi obyekt var, onun özü böyük bir sual doğurur. Sadəcə olaraq mövcud vəziyyətlə elə hesab edirəm ki, bu günlərim məhz Birləşmiş Ştatların mövqeyində biz müəyyən dəyişiklik görəriksə, bu Rusiyanın özünün belə hücumlarının qarşısının alınmasında, eyni zamanda Ukrayna tərəfinə müəyyən üstünlüklər yarada biləcəyini deyə bilərik. Ancaq çox təəssüf ki, hələ ki, bununla bağlı düzdür, Avropa Birliyi müəyyən addımlar atmağa çalışır. Onlar da artıq bundan 3-cü, 4-cü görüşdür keçirilir. Hələ ki, bir konkret nəticə yoxdur. Ancaq elə hesab etmirəm ki, mövcud vəziyyət belə davam edərsə, elə hesab edirəm ki, Birləşmiş Ştatlar da öz mövqeyində müəyyən dəyişikliklər etmək məcburiyyətində qalacaq. Çünki artıq bugünkü həyata keçirilən o hücumlar, əsasən mülki insanlara qarşı bu artıq ciddi etirazlara səbəb olur. Artıq bu səsləri eşidirik və Birləşmiş Ştatların özündən, öz daxilindən də məhz Trump hakimiyyətinə qarşı bundan bağlı elə hesab edirəm ki, müəyyən o etirazlar bildiriləcəksə, biz tutduqları istiqamətdən müəyyən formada Ukraynaya dəstəyi biz müşahidə edə bilərik. Bir sualım da olacaq, sonuncu bir sualım. Bunu da bir 2-3 dəqiqə ərzində cavablandırsanız sevinərəm. Xüsusilə də bu İstanbulla bağlıdır. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatları Rusiya danışıqlarının növbəti görüşü məhz İstanbul idi, Türkiyə ərazisi idi. Türkiyənin bu proseslərin mərkəzində yer alması hansı əlavə üstünlüklər, dividendlər vəd edir Türkiyə üçün və xüsusilə də hərbi ekspert olaraq proseslərə bir həm də hərbi nöqteyi nəzərdən yanaşmağınızı Türkiyə prizmasından heç şübhəsiz istəyərdik, sizdən təhlil etməyinizi istəyərdik. Müzakirə mövzumuz nədir? Sualımızın əsas mahiyyəti nədir? Qaradəniz ətrafında baş verən proseslərdən Türkiyə kənarda qala bilməz. Belə olduğu təqdirdə Türkiyənin Qaradəniz siyasəti necə olacaq? Bilirsiniz, bu günlərim elə ən prinsipial olaraq öz mövqeyində duran ölkələrdən biri, bəlkə də birincisi qardaş Türkiyədir. Hansı ki, anlaşmaya görə müharibə başlayan ərəfədən Rusiyanın kənardan gələn hərbi gəmilərini Qaradənizə buraxmadı. Bu günlərim Rusiya Qaradənizdə olan o hərbi donanmasının 30-35%-ni itirib. Və Ukrayna sahillərindən də geri çəkilərək əsasən Rusiya sərhədlərinə doğru çəkilib həmin gəmilər. Və onlara əlavə gələn bütün dəstək də dayandırılır. Və bu da o deməkdir ki, Ukraynanın sırf Qaradənizdən gələ biləcək təhlükələrin qarşısını ciddi şəkildə alıb. Və burada əsas rol oynayan da qardaş Türkiyədir. Çünki onlara ediləcək dəstəyin qarşısı dayanır. İkinci bir tərəfdən, məhz həmin görüşün Türkiyədə keçirilməsi, bilirsiniz, bundan öncə onlar Səudiyyə Ərəbistanında bu görüş keçirdi. Elə biz o vaxtda bunu vurğuladıq ki, görüş üçün ən yaxşı yer elə qardaş Türkiyədir. Bu günlərin Türkiyənin nüfuzu, eyni zamanda Qaradənizdə baş verən proseslərlə bağlı Türkiyə heç bir halda kənarda qala bilməz. Çünki orada əlavə güc balansının dəyişməyi Türkiyənin özü üçün ciddi gələcəkdə təhlükə və təhdid törədir. Və bununla da paralel artıq Avropa İttifaqında, xüsusilə də o Fransanın elədiyi riyakarlıq ki var, o birliyə alınmaması üçün Türkiyənin. Türkiyəsiz Avropanı Rusiyadan qoruyacaq hər hansısa bir deyəlim platformanın olacağı gülünçdür. Məhz bu günlərim elə
Avropanın özünün təhlükəsizliyinin təmin olunması üçün Türkiyə ciddi şəkildə ehtiyac var. Ukrayna düzdür, bununla bağlı deyəlim ki, müəyyən təzyiq göstərə bilir, davamlılığı saxlaya bilir. Ancaq sırf çəkindirici olaraq və Rusiyanın hər hansısa bir formada uğur qazana bilməyəcəyini tam anlanması üçün də məhz Türkiyənin həmin platformada olması gərəkir. İndi bu günlərin Rusiya və Birləşmiş Ştatlar nümayəndələrinin Türkiyədəki görüşü də bir daha Türkiyə tərəfinin gücünü ortaya qoyur. Elə hesab etmirəm ki, bu danışıqlardan biz konkret yaxın müddət üçün bir nəticə görəcəyik. Çünki Rusiyanın bu günlərin danışıqlarla hər hansısa bir formada bu məsələni bitirəcəyi real görsəm. Konkret olaraq Ukraynaya dəstək verilməlidir və Rusiya nəhayət ki, hər hansısa bir formada uğur əldə edə bilməyəcəyini tam dərk etdikdən sonra və biraz da irəli geçsək, Rusiya qarşı ciddi müqavimət göstərdikdən sonra ola bilsin ki, Rusiya müəyyən şərtlərdən razılaşır. Ancaq mövcud vəziyyətdə, yəni mən gözləmirəm. Çünki Rusiya danışıqlarla məsələni həll etsin, o qədər də real görsəmir. Tamamilə razıyam sizinlə, hörmətli Azər bəy. Sizə təşəkkürümüzü bildiririk. Minnətdarıq Mən dəvətimizi təşəkkür qəbul edirəm. etdiniz, iştirak elədiniz. Çox sağ olun, var olun bəy.